25. turun açılış maçı start götürdü. Hər iki komandaya uğurlar arzulayırıq. Keşli Keşlə Neftçiyə qarşı oynayır. Turnir deyəsən bu cinahda biz tez-tez bu duelin şahidi olacağıq. Və indi Keşlənin təhlükəli hücumu cərmə meydançasındadırlar artıq. Qapıya zərbə Silvio Rodriguez'dan gəlir top. Qapının üstündən aşaraq meydanı tərk edir. Ömər Buludov. Honda. Namiq Ələskərov. Namiq Ələskərov Ömər Buludov oynayır. Və indi top az qala qapıdan keçəcəkdi Ömər Buludov. Top müdafiəçilərdən birinə dəyər hərəkətdə istiqamətli də biraz səhv etmirəmsə dəyişdi. Protokollarda görə bilirik. Nicat Qurbanovun ötürməsi yerlə. Burada bank topa çatmır. Hücum davam edəcək. Silvio Rodriguez, Rəhman Acıyev. Rəhman alacaq hərəkətlər. Burada alınmır. Azər Salahlı qaydan topa zərbə də belə bir vəziyyətdə. Topa borç qapıdan. Nicat Qurbanov keçirə bilmədi. Keçirə qola çox yaxın oldu. Bir daha izləyirik. Görün nə qədər boşluqlara. Namiq Ələskərov oyundan kənar vəziyyət yoxdur. Honda topladı. Honda cərmə meydançasındadır. Honda alacaq hərəkətlər. Hondanın ötürməsi qapıya zərbə. Qapı dirəyindən dönən top. Və daha sonra Şəhriyar Əliyev indi az qala. Topu qapıdan keçirib. Avtoqol müəllif olacaqdı amma. Cərmə meydançasına daxil oldu. Bir hərəkətlə müdafiəçini aldatdı. Ötürməsi də pis alınmadı. Və Emin Mahmudov burada qola çox yaxın idi. Sadəcə bəxti. Baha görə Emin necə edəcək? Ötürmə edilir, qapıya zərbə və top qapıdadır. Neftçi nəhayət öz qolunu vurur, 1-0. Bunu dəqiq söyləyə biləcək, bir daha izləyirik. Mirabdullah Abbasov və Tərlan Quliyeva deyən top biraz istiqamətli dəyişir və Namaşqonun başı üzərindən qapıya aşıb. Riskli bir zonada top itirdim Boç. Keşlə bundan yararlana biləcəkmi? Rodriguez, Rəhman Acıyev. Rəhman, Rəhman qapıya zərbə indirir. Top çox az fərqlə qapıdan aralı keçir və indi daha sonra ayağından zərbə aldı. Amma Əli Ağayev bildirdi ki, gördüm. Sadəcə top Neftçi futbolçularında qaldığı üçün oyun davam edir. Xan ayağa qalxıb topu qəbul edir, ötürməsini edir. Qapıya zərbə olacaqmı? Mir Abdullah Abbasov dubl müəllifi olacaqmı? Yox, olmadı. Çünki bir daha qeyd edim ki, Tərlan Quliyevin avtoqol kimi o top qeydə alındı. Burada hər şeyə əla etdilər. Emin Mahmudovun ötürməsi. Mir Abdullah Abbasov topu sinəsi ilə qəbul edib cərmə meydançasına daxil olması və əlindəki zərbəsi. Sadəcə biraz dəqiqlik çatmadı. Geridən müdafiədəki yerini doldursun. Vüsal İskəndərli bu dəfə çox uğurlu bir şəkildə rəqibindən sıyrılır. Vüqar İskəndərli qapçıyla üzə qalır qapçıya. Burada gözəl bir şans yaratdı Vüsal İskəndərli. Biraz da irəliləsəydi. Krivatçuku bir hərəkətlə topu həm qəbul etdi, həm qaçış istiqamətinə belə irəliyə buraxır. Daha sonra qapçılı üzə qalır və bir-iki addımda yaxınlaşıb zərbə indirmək olardı. Ötürməsi nedir cərmə meydançasına? Abang topu qəbul etdi müdafiəçiyə. Topu belə qəbul etməyə imkan vermək olmaz. Tural Axundov yıxılır burada Tural oyundan. Qaydaları pozulmayıb. Hakim Əliyə Rəqayev bildirir ki, davam etmək lazımdır. Axmet Axmetov cərmə meydançasına daxil olur. Axmet Axmetov cərmə meydançasındadır. Ötürməsi nedir? Qapıya zərbə! Qol! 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 Neftçi bu əksicumun sonunda ikinci qolunu vurur və qolun müəllifi Keisuke Honda olur və qeyd edək ki, Honda beləcə Azərbaycan Premier Ligasında qolların hesabını açır. Bu, Yaponiyalının Neftçiyə gəlişindən sonra ilk qoludur. Və bu qol münasibəti ilə Honda'nı təbrik edirik, bir daha izləyirik. Axmet Axmetov burada təsliy etmədi. Meydana daxil olduğundan sonra bir məhsullar ötürmə artıq öz ayağına yazıb. Axmetov, Bolqaristanlı forward. Honda sol ayağı ilə elə bu əksicumu o başladı və o da yekunlaşdırır. 1-0, heç nə edə bilmədi və qapıya zərbə indi. Keşlə bu buraxılan toplardan birinin əvəzini çıxmağa çox yaxın idi. Bu isə Keşlənin epizodu. Abangın zərbəsi Aqil Məmmədova əhsən. Məhz o topu qaytardı. Daha sonra isə fikir verin. Neftçinin müdafiəçiləri sadəcə bütün bu baş verənləri izləməklə məşğul idilər. Neftçi futbolçuları. Amma mərkəz müdafiəçilər Stankovic-di
Van Bucht'ı. Onlar geride kaldılar. Yani hücuma koşulmadılar. Hakim işareti gelir. Ötürme. Yok kapı. Namaşko ara bakırdı. Gözlemirdi yakin ki bu topu kapıdan geçirir. Bir daha bakırıq. Yaxın küncü necə nişan aldısa. Namaşko da çaresiz kaldı. 3-0. Emin'in bu çempionatda vurduğu 4. goldu. Quru hesablı qələbəyə sevinəcək. Mövsümün digər iki oyununda Neftçi bu rəqiblə görüşdə qapısında gol görmüşdü. İlk oyunları 7-ci turda olub. 1-0 hesabı ilə Neftçi çox çətin səfər qələbəsinə sevinmişdi. Daha sonra doğma meydanda 2-1 və 3-1 hesablı qələbələr və bu da son. Mövsümdə çempionatda sonuncu oyunda Neftçi Keşləyə 3-0 hesabı ilə İnamlı qələbəyə sevinir. Çempion uğrunda mübarizə davam edir.